نستاذ مش سود لف اوت كنا ذاك اخاتن افسوس لارلق اش بولدي تورلاغا مشو زندن بيان اسلام دنيا سنينك ادوس سود لف اوت كن ذاك حاكميت استودك لانك ديكتاتور كبنجسي خلق لربوسا ازلجان مستقل ده كورنجان بلان اميلتا شو اشتدمو اركنلك يوخ شكل يشايد عمدي شنو مشون خلق لرمي جدي برشكل ده اواز چقرب لنماي ديگن ذاك yurvat qallığı məlum. Bu uzundan bir yan Şərq Türkistan məsələsi də İslam dövlətlərindənki ciddi bir şəkildə küçlük turmağallığı səbəblik. Məyli qərb dünyasıdır olsun, biz xəbərlərimizdim hətta ki, davamlı qalətdə Şərq Türkistan məsələsini qollab atqanların ki, qərb dünyasıdır dövlətlər. Hər gün şu xəbərlər bə, əksikə qollumaydıqanlar, Xitay tərəb turduqanların İslami atalmış dövlətlər bu qallıqını tilgəyib tuğandı ki, inkaslardı bu olsun, qulluqumuzda davamlıq kildəmdir. İnkasdı yazıqa vaxtıda, xalqımız ərəb dövlətinin, umum ərəblərinin həmməsi, bir yədətli qilişimdən acıd yox, nəayət sət, tıllab, tıllab, veyran qıl vəsun, o bu digəndək, ərəblərdən zaten bir, bu mandaq millətdə, bütün bir umumi millətini özgəyən şəkildə aqarətləyidiqən, O, xalqımız əlbəttə onu bilməsikdən qədəşi mümkün. Müşünə, bəzdə insanın itqadığım, təsir etdiqən gəblərini, muslimallıqdan biz zətən yaxşılıq gəlməkdir, o bu digəndək, bu inkaslardan biz körəb durmuzəm. Bu məvqəgə, bir siz, dini cəhətdən, dini cəhətdən. Bu, bək mühim məsələ, ən nazik məsələ bu qaldı. Peyğəmbərimiz mən ərəbdən, xuddu ərəbdən. Bu məsələgə mən özəmdənki qeyrəndaşlarımqa eytidigən sözüm, yürək sözüm, qeyrəndaşlarım. Bir məsələgə qarda bütün həmmini qaralaş, əyibləş, bu insaniyyət nöqtüsü dəmə toğırmaz. Dini nöqtədən təxəmə toğırmaz. Əxlaqi nöqtədən toğırmaz. Ola xata qıldı. Biz ona xata qımız deməyimiz. Xata qılğının bədilini tüləydi. Hətta ki, ərəb yazıqçılırdın ki, şundaq iğir yazıqan, ulağa tənqilib yazıqanlarımız var. Birisindəki digən sözü bak ki, silə şünçilik bizdən İslam tarixi də bu məsələdə silə musulmanlarının qamu şundaq müamilə qılış arqılıq bizdən İslam dünyasını intayın xar, naçar əhval qoçurub qoydu onlara. Silə Allah'ın aldı dəbirdiqan cavabınlarını təyəlib qoyu onlara dəf yazıqan demə var. Demək, silə çoxum bu haqda bundaq taşınıb getilməkdir, bu çoxum suraq. Bizdən xəlqimiz suraq, onların toqır sual suraqdığa vaxtı kilidir. Əgər biz onu qılınmasaq, əlbəttə Allahın aldı bağını suraqda atılırdı bula. Bu məsələ, ləkin biz bir yədə bir nöqtini isminiz çıxamasınız gərək. Biz nə Allah Subhanehu ve Teala bir sınaq meydanı, sınav atırdı bizim. Biz vətinimiz, ziminimiz arqılaq sınırlatımız, xəlqimiz arqılaq sınırlatımız, Xitayınınki zulmü arqılaq sınırlatımız, dünyada siyasətininki müşkədə təatür kilişimini sınırlatımız. Bu sınırlışda da biz Allah'a boğan işençimizini, qalibiki boğan işençimizini yoxatmasılığımız gərək. Biz reallaq qarab baxaylı, əgər müşdələlərin həmmisi bizdən tərəfimizdə turub, deyilə 37 dövlətini, 22 dövlətini qoşulab, həmmisi birlikdə bizdə tərəfdə turub, o lagirini toxtat, sən zulüm qabatısa, digən, deyəki kəsən, o bizdən xoş qılıdır. Amma şunluq olən bir nəticə, biz arzuqan bir nəticə hal bulamdı, bulamdı olisə, hazır qafalda ondaq bulmaydı. Amma bunu bir səbəb dəb qarayımız. Amma ulanın qarışdırışı vələn, Allah bizgə nəsib qınmaq çoğuqan. Biz işən çıxıqan qəlbimizdə heç qan ərsi toxtub qalanmaydı. Bizdən ən çox qəlbimizdən buluş gərəkdirsə, üzümüz buluqan, işənçimiz buluş gərək. Allahın ki, nusrət bir dağallığa buluqan vədisigə bizgənin işənçimiz buluş gərək. Əndə bu qəlbi deyən qandaq kilidu deyəndə Allah qıbıqan işənçi vələn kilidu. Məsələn, Peyğəmbər ə.səlamın hayata qarədiqan bolsaq, şünçilik bizgin dümmü bir aciz halətdə heç qandaq bir qutqus-qutusu yox, yalğız bir xaqan, məsələn, Məkkədin mədini gecələr qılışları yanında, kitab atqanda, bütün hükümət, Məkkə hükümeti şu vaxtada Peyğəmbər ə.səlam qodunu haqqədə tutuş buyruqı çıxırıb, hətta ki, onu mükafat ilan qılıb, şundaq bir qıqan əhvalda Məkkədin kitab etib, axırsa da yolda, hətta ki, bunun izgə düşkən birisi Peyğəmbər ə.səlamın ki, ilan qılıb, sura qabin məlik digəndin ki, və qəliqə bə, şu vaxtada Peyğəmbər ə.səlam bu, naidə bir aciz halətdə, sura qabını kilib Peyğəmbər ə.səlam tutub apırıman digə vaxtada Allahın yardımı ilə sura qa əməz, bəlkə sura qa Peyğəmbər ə.səlamın qoluqı çüşüb qalıdır. Şunlar bu qoxub getirdi, bu qandaq bir özgürlük, bu tox, mən təsəvvür qımıqan bir nəsə ki, 103 kilovat mən qo. Qiliş mənim qolumda, mən onu işirtdən mənim qolumdan çüşüb getdi, əmmə bu, mən tutmaqçı boğan adamın qoluq uyutub qaldı. Bu bir təəccüblərlik iş. Dəb, sual nəmisdə qalqaqda Peyğəmbər ə.səlam onları düşündürüb, ey Suraqa, mən Allahın Peyğəmbəri, mən son işinə dəb qoyay ki,
bu din çukum kalbi kılıdı. Sen bu aciz köygen bu işki adam, Ebu Bekir ölen Peygamber Aleyhisselam, bula kalbi kılıdı Allah. Dep şu vaktinin üzere, şundak bir halette Peygamber Aleyhisselam kalbi dille emez, belki kalbinin Allah'ıydı bir şartını begen. Sen tehi uzun kalmay, sen hayat durup en çok imperiye de tunulgan. Paris İmperiyesi şu vakti da. Şunun padişahsının ki, kuduğa padişahlık giydiğen bileyizgini sen takaysa edigen. Bu ne vergen de Peygamber Efendimiz'in ki bununla bir işaret bozsun. Yeni bir tarafın kalbi gibi olan işençinin ki ne kadar yüksek ikerliğini biz gösterir. Demek biz muşundak vakti de mu, yüzümüzden ondak yoktu olmasakımız gerek. Onun için biz yine şu ondak mevkide biz ula hatalası da biz hatalarını biz üzümüz ustası ulağa geçmeyiz. Hata kılıçlar bizim ustazımız. Ula hata kıldı, ulan hata değilmiş. Ama ulanın hatalığına göre biz yüzümüzden ahlak icatı, tüven halı düşürüp ulan tıllap, hakar kılıçlar biz işte onuşmayız ki. İşte onuşulmaydı. Biz yüzümüzdeki ornu bilen, yüzümüzün gururu bilen yine müstehkem durup silah ne mi desen onlarla biz hak dava ilgileri biz, bu zemin bizden tecavüz kılıçlar Hıtay'la biz bunun üstünden çokum davayımızı edip barımız. Digen nektini meksat kıp durup ulağa Peygamber İslam'ınki hadisini eskertimiz. O hadis ne demek de? Peygamber Efendimiz diyor, mu'minler bir cesetle okşaydı diyor. Bir cesetle bir yeri, küçükken bir yeri bir zahim yesine bütün ceset onu his kılış gerek, şu ağırlıkını his kılış gerek. Hazır, sizler del eksçe, Hıtay küçükken inirse, sizler üzerlerinin kerindeşiğe karşı Hıtay'ın bir ceseti bulup durup, ulanın inirişiğe, vay yallah bir batı sizler, ama üzerlerinin ki hakiki boğun cesedinle, kerindeşinlerinin ki zulmüğe, sükut kılışla emez, onunla karşı bayanat bir vatisle, bu sile Allah'ın aldı da. Günah-ı kebire. Nahayet için günah sadır kıldığınla. Halkınla aldı da. Bu, şundak son günah sadır kıldığınla, elbette Şarkı Türkistan'dan ibaret boğan bu mezlum halkının aldı da çoğu, bu tügümez tesvirle boğulu bulmayıdığın bir günahını sadır kıldığınla biz sile eskertimiz deyimiz. Biz bundaki müdafısatla ekledi, biz olağı şuna eskertimiz. Biz olağı bayam digendek, bu hatalıkını yüyüşününki birden bir yolu nemeydi ise, üzününki muş çıkan hata nesi üstüde çıkan bayanatına hani özgertiş, Şarkı Türkistan halkını özür eğitiş, ondaki doğru yolunu tallap, hem üzünü dünyalık ve ahiret kovdaydıgan, hem halkının aldı da, hem Müslümanlarının aldı da yüzünü yürütüşka, üzünün hatalıkını yüyüşka çakırık kılımız. Bana bizimki yolumuz muşundak buluş gerek. Ben bütün Şarkı Türkistanlı halkların dosturumdun. Kıyada bu işin kat'i nazar. Hem meselen, muşundak bir pozisyon tutuşunu tavsiye kılıma. Çünkü naçar nesilin naçar nesilin tazırıklı olmaydı. Bir paskın nesilin paskın nesilin tazırıklı olmaydı. Nefret ayrı bir mesele. Lakin biz, özümüzün ki toğır boğan davasını bundak geplerini kılıç arkalık yoktu etmesliğimiz gerek. Çünkü bizim aldığımızda mağdığın yolunda hınayet uzun. Bunun da mı eğer ehvallığa düş gelişimiz mümkün? Bunun da mı eğer bedellerine tülüşümüz mümkün? Lakin bununla kılan biz şu özümüzün ki örneğini, kıymetimizini, davayımızın haklılığını, huzurluğunu koruşup olan, ilibir vatkan, kürüşümüzün çoğu biz kıymetini yoktuk koysak bulmayız.